şəhidlər olan torpaqlardan, daşlardan, o qayalardan, hamı onların əlləri dəydiyi yerdən öpəcəm. Cıdır düzündə. Şuşadan çıxanda 38 yaşım var, indi 66 yaşım var. Nəvələrim var, şükür Allaha. Hamımız birlikdə gedəcəyik, onlar da gələcəklər hamısı bir yerdə. Bir dənə sevincimin həddi hududu yoxdur oğlum. Cıdır düzünün yanında yaşamışıq biz. Amma yoxdur, dağılıbdır. Birinci dəfədir gedirəm. 32-dən sonra oxuduğum orta məktəbdə mənim nəvəm 3-cü sinifini davam elətdirir, oxuyur Şuşada, bir nömrəli məktəbdə. Mənim ən sevinçli günüm demək olar ki, Şuşanın alındığı gün olub. O qədər sevindiyim gün olmayıbdır heç vaxtı. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlıq ki, torpaqlarımız aldı bizi köçürmüşlərinə. Çox sağ olsun qazilərimiz, Allah rəhmət eləsin şəhidlərimizə. Qarşılarında baş əyirik. Mən oxuduğum məktəb təmir olunub, bir nömrəli tam orta məktəbdə oxuyurdum mən. Hə, birinci oranı görmək istəyirəm, yəni o partada, o sinifdə oturmaq istəyirəm. Sonra Cıdır düzü öz evimiz. Əzizlərimi burada itirdim, indi iki nəfər qalmışıq, qayıdıb gedirəm. Şükür ki, vətənimiz alındı. Amma anamı itirdim, atamı itirdim, əzizlərimi itirdim. Bir onunla nigarançılığım var ki, onları burada qovub gedirəm. Qarabağa və Şərqi Zəngəzura böyük qayıdışın icrası uğurla davam edir. Bu dəfə 60 nəfərdən ibarət 16 ailə Türk dünyasının incisi Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinə qayıdır.